Birdən Hacı babanın gözü sataşdı toyxananın qapısına. Baxdı, gördü ki, Ağa Settar orada qonaqlarlandır. Tez qayıtdı ki, Ağa Səlim bir də mi pərdəsi ver mənə. Mi pərdəsini verəndə bu başladı oxumağa. Yəni, hansı qəzəl dedi? Nəbatinin qəzəlini o vaxt heç oxuyan da yox. Müjdə eydir ki, səni görməyə canan gəldi. Əlvi çal ələ can, can söylə ki, can gəldi. Bunu deyəndə cəmaat hamısı urra vurdu. Ağa Settar, sən üçün oxuyur bunu. Ağa Settar girdi içəri. Keçilin, yana vurun, yana vurun, məndən xan gəldi. Bu qəzəli deyəndə o qədər pul tökdülər onun başına. O qəzəl hardan gəldi?